ve sahabelerin bir hayatını okumak istedim. Yani bugün okudum, hakikaten çok tesirliydi ve istedim sizin için de okuyayım. Peygamber sallallahu aleyhi ve sellem'in hayatı elbette ki bizim için her bir şeyde ibrettir. Khabbab ibn-i Arf, Peygamber sallallahu aleyhi ve sellem ashablarından. Peygamber sallallahu aleyhi ve sellem'in Khabbab ibn-i Arf diyen bir sahabe var idi. Hansı ki onu kul etmiştiler. Kul kimi pazarda satmıştılar onu. Bir defa Ummu Enmar, Huzayiye kabilesinden Ummu Enmar, Mekke müşriklerinden. Gedir bir gün kulların sattığı pazara, kul sattılar orada. Özü için bir kul almak istedi ki özüne kömek eylesin. Özünün hizmetinde olsun. Ve özü için işlesin, pul kazansın. Ve gitti kul almaya gidene gördü ki bir tane cavan uşağı var. Hatta haddi buluğa çatmayayım. Çok sağlamdı bedeni. Zekalı bir insan okşuyor. Ve dedi ki bunun kıymeti ne? Dediler falan filandı kıymeti. Ve onu aldı deyip. Yolda gelerken soruşuyor ki senin adın nedir? Dedi ki adım Khabbab'dir. Hele uşak iken hele İslam gelmiyor. Dedi ki senin atanın adı nedir? Atanın adı Erb'dir. Dedi haradansan? Dedi Necden'em. Dedi ben sen Erb'sen deyip ben Erb'em. Çünkü o kullar haradan oldu? Kenardan alındılar. Erb'ler öz aralarında özlerini satmazdılar. Dedi ki biz neye göre kul pazarına getirip seni satırlar? Dedi ki Erb'lerden filan kabile geldi bize zulmeledi. Bizi öldü, öldürdü kabile dolanları ve bizi de esir götürdü. Kadınlar esir götürdü ve ben de neçe illerdir elden de dolaşıram. O pazardan o pazara satırlar, o insana satırlar. Ve ahırda gelip senin eline düşmüşem Mekke'de. Ve umranla Khabbab'ın artı aparı bir tane demirçinin yanına koyuyor. Deyir ki buna demirliği öğret, demir yani kılınç düzeltmeyi öğret. Ve ustanın yanında kalır, öğrenir. Artık her şeyi bilenden sonra onun için bir tane dükkan açır. Hatta deyir çok şöhretlilerden bir herkes gelip kılıncı deyir Khabbab ibn-i Arf'a düzeltirirdiler. Radiyallahu anh. Hatta deyir artık meşhur olmuştu. Ve deyir çok geçmemişti deyir. Khabbab umumiyyətlə həmcə düşünürdü Məkkədə insanları görəndə ki, bu insanlar axırara gecik, bu cahil toplumun axırara gecik. Bir-birlərini öldürürlər, bir-birlərini qılırlar, bütlərə ibadət edirlər. Və həmcə deyinirdi, bunu fikirləşirdi. Bu cahil ictimaiyyəti axırara olacaq, hara gedəcək. Və bu vaxtı deyir, çox keçmədi ki, Peyğəmbər s.ə.v-in Peyğəmbər verildiyini eşitdi. Və eşitdi ki, hər kəs qaçırlar Peyğəmbər s.ə.v-in yanına İslamı qəbul etməyə. Ve gelir Peygamber sallallahu aleyhi ve sellem yanına. Ve Peygamber sallallahu aleyhi ve sellemle eşidir Kur'an-ı Kerim okumağını. Eşidende çok hoşuna gelir. Çünkü cahillerin elinden o yan keçip bu yan keçip. O alıp, o satıp. Ve Peygamber sallallahu aleyhi ve sellem deyik eşheden la ilahe illallah, eşheden Muhammed Resulullah. Ve altıncılardan idi ki İslam'ı kabul etmişti. Hatta bütün ashablar arasında tanıyırlar Khabbab kimdi. Ve bunu eşidende hatta hiç vakti İslam'ını gizletmedi Khabbab. Çünkü çok sahabeler gizlendirdiler, eziyet edildi Mekke müşrikleri. Hatta bu vakti her şey herkese yayıldı ki, kul, ummanların kulu İslam'ını açık elan edeyim. Elbette ki bu Kureyş'i değil, Mekke müşriklerini çok gazeplendirdi. Yani bunu eşitende ummanların kardeşi Sibâ ibn-i Abdülüze ve başka o Mekke müşriklerinden cavanlar hamısı toplanıp deyir, gelirler Khabbab'ın dükkanına. Ve Khabbab da neydi? Kılınç deldirdi. Ve geldi deyir ki biz eşitmiş ki sen deyir. Biz öyle bir şey eşitmişiz ki sen hakkında ama biz buna inanmıyoruz. Khabbab deyir ki ne eşitmişsiniz? Bir eşitmiş ki sen deyir, dininden dönmüşsen. Yani bütperestliği kesteliyim. Ve deyir, Haşim kabilesinden Mehmet adlı bir gence tabi olmuşsan. Deyir, Khabbab cevap verir ki çok sakitçe, ben de dinimden dönmemişim, ben deyir İslam'a deyir, Allah'a deyir iman getirmişim, ancak Allah'ın şeriki yoktur. Ve sizin deyir, bütlerinizden uzak olmuşam ve şehadet ederim ki, enne Muhammeden abdullah ve rasulü ve Muhammed Allah'ın kulu ve elçisidir. Bunu eşitende deyir, elbette deyir, gazeplerinden özünü saklayabilmediler. Hamısı deyir tökmüştürdü Khabbab'ın üzerine. O kadar dövdüler, o kadar tepilerdilerdi. Hatta deyir çekişle, demirle hamısını deyir başına vurdular. Yüreği keçti deyir, yıkıldı deyir. Ve üzerinden deyir kan tökülürdü.
Hətta Məkkədə deyil, hər kəsin ağzında artıq bu hadisə danışılırdı. Xəbbəbin İslamı qəbul etməsi. Və hər kəs Xəbbəbin şücaətindən danışırdı. Hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləm tabi olub, bir qul və İslamını bəyan edib, heç kimsədən də qorxmayıb. Hətta Qureyşin o böyükləri belə artıq Xəbbəb haqqında danışırdı. Öz aranda bir gün deyiblər ki, onsuz da Xəbbəbi qoruyan heç kimsə yoxdur. Nə ailəsi var, nə qəbiləsi var. Çünki o vaxtı o sahabilərin ki ailəsi var, onlara əziyyət verməyə qorxurdular. Çünki qəbiləsi nə idi, onu qoruyurdu. Amma Xəbbəbin heç kimsəsi yoxdur. Əsir götürülür, qul edilir. Heç kimsəsi yoxdur. Kimsəsə onu qorusun. Və bir gün deyir, əlbəttə deyir, Peyğəmbər sallallahu əleyhi və səlləm əsablarını, başqalarını da əziyyət vermək üçün ağlarından keçdi ki, bəlkə Xəbbəbə əziyyət verək. Valid ibn-i Muğirə, Əbu Cəhil, İbn-i Şəhər, hamısı hər dəfə oturub Peyğəmbər haqqında danışırdılar. Filan kəs İslamı qəbul etdi, filan kəs İslamı qəbul etdi. Və bu vaxtı deyir, əlbəttə ki, qəzəbləndilər, dedilər ki, Xəbbəbi nə eləyək? Əzab eləyək. Hətta onlardan birisi, hətta bura qədər ummanların qardaşı Sibə ibn Əbdülüzə o qədər əzab vermişdi ki, hər gün gəlirdi, dükkanda əzab verirdi, gedirdi. Hətta deyir, günəşin istisində, qızmar günəşdə Xəbbəbi çıxardırdılar səhraya, paltarlarını çıxardırdılar və dəmirdən paltar giydirdilər bədəninə, əziyyət olsun deyə. Hətta su da vermirdilər. O vaxta qədər ki, taqəti üzüləndə gəlir ki, Məhəmməd haqqında nə deyirsən? Deyir, Abdullah və Rasulullah, Allahın qulu və elçisidir. Cəənə bidinin hudə vəl-həq. Bizim üçün hidayət, haqqı gətirib, bizi zülmətdən nura çıxarsın. Bunu eşidən vaxtı yenə neynirdilər, döyməyə başlayırdılar. O vaxta qədər yenə ürək ki, deyirlər sən, laf və uzza bütlər haqqında nə deyirsən? Deyir ki, sizin deyir, öz əlinizdən düzəltdiyiniz eşidməyən, kör, fayda verməyən, zərər verməyən bütlərinizdir. Bunu deyəndə deyir, gelib daşı qızdırırdılar dəmirdə, daşı deyir, ateşdə qızdırırdılar, ondan sonra onu deyir, gətirib bədəninə basırdılar deyir. Çılpaq günəşin altında. Hətta deyir, o qədər yandırırlar ki, artıq dərisi yanıb, dərisindən deyir, yan ərib tökülürdü deyir, Xəbbəbin. Hətta deyir, Ummu Əmmar özü hansı ki qul kimi götürüb Xəbbəbi. Həmişə Peyğəmbər sallallahu əleyhi və səlləm Xəbbəbin dükanının yanından keçəndə salam verirdi. İslamı qəbul edən qardaşlardan birisidir. Bunu görəndə o Ummu Əmmar, o müşrik nə edirdi? Dözə bilmirdi. Və daha da çox nə edirdi? Əziyyət verirdi. Hətta bir dəfə əmr eləyir ki, dəmiri qızdırın, dəmizi qızdırırlar və gətirib onu əllərini bağlatdırıb Xəbbəbin başına bastırır. Hətta deyib başından deyib tüstü çıxırdı Xəbbəbin. Yəni dərisini yandırırdılar. Hətta ürəyi keçirib yıxılırdı. Və belə ilə nə edirdi? Xəbbəbə əziyyət verirdilər. Hər gün. Və o vaxt ki Peyğəmbər sallallahu əleyhi və səlləmə Allah sonra icazə verdi Mədinəyə hicrət eləmək və Xəbbəb dedi ki, Allah şükürlər olsun. Yəni artıq vaxtı gəlib. Və nə edədi? Peyğəmbər sallallahu əleyhi və səlləmə bərabər Mədinəyə hicrət elədi. Amma deyir, Məkkədən çıxmamış Allah sonra deyir, Xəbbəbin duasını qəbul etmişdi. Xəbbəb həmçinə indi bəddua eləyirdi. Onu yandıran qadına, o başının üzərinə dəmir qoyub yandıran qadına Allah sonra deyir, elə bir deyir, baş ağrısı vermişdi xəstəliyi ki, itlərin deyir, hürdüyü kimi hürürdü küçədə. Hətta deyir, onun evlatları axtarmadığı, tapmadıqları həkim qalmamışdı. Hər yerə gedirdilər. Axırda dedilər ki, həkimlərdən birisi onun ancaq müalicəsi odur ki, ağrısını aparmaq üçün müalicə odur ki, dəmiri qızdırın, başına basın. Və dəmiri qızdırırdılar, başına basırdılar və qadın ürəyi keçib yıxılırdı. O dəmirin acısı ona nə inirdi? Baş ağrısını unutdururdu. Çünki Allah Taala Xəbbəbin duasını qəbul etmişdi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm Bədr döyüşündə Peyğəmbər sallallahu əleyhi və səlləm bərabər vuruşdu, hətta Uhudda vuruşdu. Hətta Uhudda gözünün önündə ona əziyyət verən Sibə ibn Əbdülləzzə, gözünün önündə Həmzə ibn Əbdülmuttalib tikə-tikə doğrayıb onu özünə atdı. Çünki hər kəs bilirdi ki, necə Xəbbəbə əziyyət verir. Hətta onu da şahid oldu. Hətta xəlifələrin, dörd xəlifənin vaxtına qədər radiyallahu anh Allah'a ömür verdi, yaşadı. Və bir gün Ömər ibn Xattabın yanına gəlir Xəbbəb radiyallahu anh.
Ömer bin Xattab deyir, onu həqiqətən xüsusi fikir verərdi ona. Öz xüsusi yerində otuzdurar, yanında otuzdurardı. Hətta elə yerdə otuzdurardı ki, məclisdə Ömer bin Xattab buyurur ki, burada Bilal'dan başqa heç kimsə oturmağa layiq deyil. Yəni, Bilal radiyallahu anh deyilə hörməti var idi. Və Ömer bin Xattab həmçə soruşardı ki, müşriklərin sənə əziyyət verməsi haqqında bizə danış. Çünki hamısı bilirdi necə əziyyət verib ona müşriklər. Xattab, Xəbbəb utanardı, deyərdi, yey Əmirül Müminin, utanıram. O vaxt ki, o qədər israr edirdi Ömer bin Xattab ki, danış, necə sənə əziyyət veriblər, necə oldu? Xəbbəb buyurur ki, bir gün müşriklər ateş qaladılar. Ateş qaladılar. Və deyir, daşı deyir, neynədilər? Qızdırdılar, hətta deyir, kömür kimi oldu. Və sonra mənim paltarımı çıxartdılar. Paltarımı çıxartdılar və həmən daşı deyir, belimə basıb deyir, belimdə gəzdirirdilər. Hətta deyir, çinimdən deyir, dəri artıq qalmamışdı. Çinimdən belimi yarısına qədər dəri tamamilə yanmışdı, qoxmuşdu. Hətta o insanın dərisi yanındakı bədəndən çıxan o yağ o daşı söndürürdü deyir. O daşın istiliyini suyu onun bədəndən çıxan indi o yağ söndürürdü. Və paltarını çıxardanda Ömer bin Xattab deyir, üzünü çevirdi deyir, baxa bilmirdi Ömer bin Xattab. Yəni Ömer bin Xattab hətta deyir, onun belinə baxanda neynirdi? Ağlayırdı, üzünü çevirdi, baxa bilmirdi. Yəni belə əziyyət edirdilər Peyğəmbərin əsablarına. Və həyatının deyir, bir hissəsini fəaliyyət keçirmişdi. Amma həyatının bir hissəsində Allah Tala deyir, həqiqətən ona mal dövlət vermişdi, qızıl, gümüş. Amma deyir, o heç vaxt mal dövlətini deyir, belə toplayıb saxlamazdı. Evində deyir, xüsusi bir yer var idi. O qazandığı mal dövlətini evində bir yer var idi, qoyardı. Fağırlar bilərdilər ki, Xattabın evində pul var. Və hər kəs gəlib oradan götürüb gedərdilər. Subhanallah. Çünki o çətin günləri bilirdi Xattab radiyallahu anh. Oradan gəlib götürüb gedərdilər. Hətta, yəni öncə onu gizlətməzdi də mal dövlətini. Yəni bu qədər səxavətli idi. Və bununla bərabər həmçə ağlayırdı ki, Allah falan o mal dövlətinə görə, verdiyi mal dövlətinə görə Allah deyər, yaxında mənə cavab verəcəm. O sonun sorusu al, necə olacaq? Birdən Allah falan bu mal dövlətə görə mənə əzab eləyər. Xəbbab axtına buyururlar ki, əsabələr, bir gün Xəbbab xəstələnəndə ziyarət eləməyə gəldi əsabələr. Deyir ki, Xəbbab radiyallahu, evimdə falan yerdə 80 əlfə dirhəm, 80 min dirhəm var. Allah'ın and olsun ki, mən onu gizlətməmişəm. Və yaxud da mən onu qoymamışam ki, kimsə onu görməsin. Əksinə deyir, gəlib götürən olmayıb və sonra deyir, ağladı deyir. Deyir ki, deyir, deyirlək, nəyə görə ağlayırsan? Deyir, çünki deyir, Peyğəmbərin əsabələri var ki, bu dünyanı tərk etdilər, hansı ki deyir, bu mal dövlətin üzünü görmədilər. Və qorxuram ki, deyir, Allah təala etdiyimiz savablara görə birdən o qarşısını bu mal dövləti verər. Bu mal dövlətin deyir, savabını deyir, sorulsa Allah dərgahına nə olacaq? Yəni, kim deyir bunu sahabə? Xattab radiyallahu anh. Hətta deyir, qoymamışam, gizlətməmişam onu da. Sadəcə gəlib götürən olmayıb. Və sonra ağladı ki, mənim əsabələri, mənim dostlarım bu dünyanı köçüb getdilər, amma Allah təala onlar bu mal dövləti görmədilər. Hətta Musa ibn Umeyr kimiləri kəfən yox idi onu örtməyə. Başını örtəndə ayaqları açıq qalırdı, ayaqlarını örtəndə başı açıq qalırdı. Hətta Peyğəmbər buyurur ki, gedin, biz xeyr, yəni bir ağacın yarpağı var, otları toplayın, onunla onun ayaqlarını örtün. Ona görə Əmirül Müminin Əli ibn Əbi Talib həmişə deyir, Xattabı deyir, ziyarət edəndə gələrdi qəbrinin başına, deyər ki, deyir, Allah təala Xattabı rəhm eləsin. Fəqat əsləmə rağibən, İslamı deyir, istəyərək, sevərək qəbul etdi. Və həcərə taəyən, Allah təalaya itayət üçün deyir, hicrət elədi. Və əşə mücahidən, yəni mücahid olaraq yaşadı bu dünyada, mal dövlətini də əsirgəmədi. Və lən yudəyyə Allah əcrə mən əhsən əmələ. Allah təala heç vaxt deyir, yaxşı əməl sahibinin deyir, əməllərini zayi etməz. Yəni bu Peyğəmbər sallallahu aleyhi və səlləmin əshabələri. Yəni, baxın, görün, onların həyatı necə idi, necə zahid olaraq yaşayırdılar. Yəni, zahirlikdən məqsəd elə budur. Yəni, tam dünyaya bağlamamaq və əsabələrin həyatını əlbəttə ki, biz özümüzə yəni, nümunə olaraq götürməliyik. Yəni, sahabələr necə yaşayıb, onların həyatı necə olub. Hətta, baxın, Allah yolunda zülm edildi, dərisi yandırıldı, hətta
Ömer ibn Xattab veya Ali ibn Abi Talib baka bilmediler onun belinə ki, onu necə yandırıblar. Allah Teala dedi ki, ağlayır ki, bu mal devletin sorusalını mənə necə cavab edəcəm Allah karşısında. Ne diyeceğim Allah karşısında? O gibi Peygamber sana buyurur ki, Ebn ibn Abi Talib, Adem evladı için bir dərə kızı olsa, Ebn Abi Talib, isteyer ki iki vadi olsun. وَلَنْ يَمْنَا جَوْفِ اِبْنِ آدَمْ اِلَّا تُرَابْ وَيَطُوبُ اللّٰهُ عَلَى مَنْ يَشَى عَلَى مَنْ تَرْ. Ama Adem evladının deyir, karnını, ağzını ancak bir toprağa dolduracak. وَيَطُوبُ اللّٰهُ عَلَى مَنْ تَرْ. Ve Allah Teala tövbe eyleyenler elbette ki tövbeni kabul edendir. سُبْحَانَكَ عَمْدِيكَ نَشْهَدَنَا اِلَى لَنْ نَسْتَغْفِرُكَ وَنَتُوبُ اِلَيْكَ.